Borancağın ilk şəhid olanları Allah rəhmət eləsin. Şəhid Məmmədov, Qeysər Heybətoğlu, Şəhid Paşayev, Arasat Qubadoğlu, Şəhid Cavadov, Zəfər Əlişənoğlu, Şəhid Rəhmanov, Salih Topoğlu. Məzardaşları yenilənib. Məzarlar tez yenidən cəzdirib. Allah imkanlı Əli Uzun oğlanlara can sağlığı versin. Səbəmizin abadlığı üçün işlər görürlər. İlk şəhidimiz İnqilab Nağıyev valideynlərini yanına dəfn olunur. Sonradan şəhidlər bu cərgədə dəfn olunurlar. Allah hamısı dəfn. İlk şəhid Cavadov Zəfərin doğum günü olur. Dediyim kimi, şəhidin adına ulaq uzadılar. Bu gün ulağın açılışı, təntənəli açılışı olacaq. Allah rəhmət eləsin. Allah bütün şəhidlərinə rəhmət eləsin. Şəhid Cəfər qardaşımızın timsalında bütün vətən şəhidlərimizin pak və mütəhər ruhlarla salavat çıxdırır. Allahümə salli ala Muhammed. İnşallah şəhidlərimizin ruhunu yad eləmək Azərbaycan Respublikasının himninin sədaları altında şəhidlərimizin ruhlarını yad eləyək. Hamımız Respublikamızın himninə qulaq asaq inşallah. İnşallah. Sən olasan Gürüstan, sənə olasan Qurban, sənə bir çox məhəbbət, sinəmdə tutmuş məkan, qanusunu istəyəm. Azərbaycan, Azərbaycan, Azərbaycan.
İnşallah açılış üçün söz verilir. Din xadimi Araşid qardaşımıza, inşallah Araşid qardaşımız bu məqsədlə çıxış eləsin, ondan sonra az bir şey eləyərik. Zəfər qardaşımız başda olmaqla bütün şəhidlərimizin ruhlarını bir ucalı salavatla yad edir. Allahümme. Mən hər şeydən öncə əlbəttə söz çox bildiyi böylərimiz, ahsaqqallarımız, müəllimlərimiz, əzizlərimiz, şəhid ailələri, şəhid ataları sözlər dedilər. Ona görə bu günün altında mən çox istəmirəm, çox qala. Ona görə qısaca bir kəlmə demək istəyirəm və kəlməmi deməzdən əvvəl bura gələnlərə mən də öz adımdan bir daha minnətdarlığımı bildirirəm. Şəhid ailəsi adımdan təşəkkürünü bildirirəm. Allah sizi dünya və ahirətdə yüzünüzü ağ eləsin, başınızı ucaqlasın. Şəhid ailəsinə hörmət, şəhid ocağına hörmət, şəhidə hörmət bütün millətə, xalqa, vətənə, dövlətə, bayrağa, qadın vətən yolunda bu vətənin daşın qoyanlardan ta indiyə qədər bütün xidmət göstərənlərə ehtiramdır, hörmətdir. Ona görə Allah sizi həm hörmətli və əziz eləsin inşallah. Şəhidlərimiz çox belə maraqlı bir şey və düşünməli bir məsələdir ki, biz bunu qabaqcadan planlaşdırmadan şəhidlərimizin adı Şəhidlərimizin adı bulaqla yanaşı çəkilməyə başladı. Mən fikir verdiniz buna yoxsa yox. Elə harada şəhid gəldi, orada şəhid bulağı sözü insanın zeyninə gəldi. Mən elə bilirəm ki, bu təsadüf deyil. Şəhidlərimizin adının bulaqla yanaşı çəkilməsi və hər yerdə, hər şəhərdə, hər kətdə, hər məhəllədə şəhidlərinin lazımdır. Öyrək hər kimdə də olsun, hər küçədə də olsun. Amma ümumiyyətlə götürüləndə, hər bir kətlə eldə olmadan edilsin, gözlə istəyirsinə rastlaşır ya bir, ya iki, ya üç şəhidlər bulağı. Yəni, mən yenə deyirəm, bu təsadüfən deyil, mən bunu təsadüf hesab eləmirəm. Çünki bu bulaqla, suyla həqiqətən də şəhidlik arasında çox sıx bir rabitə var, əlaqə var. Quran deyir ki, mən həyatı sudan yaratmışım və necə su maddi həyatın, bioloji həyatın əsasıdırsa, köküdürsə, şəhidlik bizim mənəviyyatımızın əsasıdır. Necə bizə bu həyatda can verən, ruh verən, bizi yaşadan, əgər sudursa, su həyatın mənbəyi sayılırsə, şəhidlik də bizim bir vətəndaş kimi, bir xalq kimi, bir millət kimi, bir ümmət kimi, bir, necə deyim, bir vətənin bir nümayəndəsi kimi, bəli, bizə o həyatı bizə bəxş eləyən şəhidlikdir və şəhidlik ruhudur, şəhidlərin qanıdır. Şəhidlərin qanı hesabına vətən vətən olur, torpaq torpaq olur. Bu barədə uzun illərdə danışırıq, əlhamdülillah. Hamımız agahsız, o məşhur böyük bir alimin sözü kimi dedi ki, şəhidin qanı yerə tükürmür, şəhidin qanı insanların, xalqın, millətin damarlarına axır. Ona görə mən bir daha bütün şəhidlərimizi, Allah qanızındır ki, Allah bütün şəhidlərimizin məqamını daha da ali eləsin inşallah. Və bu şəhid vətənin adına dikilən bu qulaq, hər kəs zəhmət çəkibsə, maddi mənəvi dəstək göstərib, Allah ona razı olsun. Və minnətdarlığımızı bildirdik, elə kənd adına, əsəbəmiz adından bir daha o insanlar ki, zəhmət çəkiblər, belə bir qapalaca da olsa, mən özəl bir abidə yaradırlar ki, ən azından şəhidlərimizin xatirəsini əbədləşdirməkdən ötürü bu ən sadə və gözəl yollardan biridir. Ona görə mən Akif müəllim həm bu nəslin axsaqqalıyı, həm bizim hamımızın axsaqqalıyı, həm bizim qəsədəmizin müəllimi axsaqqalıyı olaraq Akif müəllimin xahiş edir inşallah. Abidənin də açılışı qoy, özü bir axsaqqal kimi, böyük kimi oynasın. Burada dinlərin də ölənlərin ruhuna bir salam. Sağ olun, bir salam. Xoş edirəm. Seyyid bin Ramonun oğlu nəzərəsin. Bax, xoş edirəm. Xoş edirəm. Allah kabul eylesin. Allah kabul eylesin. Allah şahitlerimize rahmet eylesin.
Şəhid Zəfər qardaşımızın timsalında bütün şəhidlərimizin ruhlarına Assalamu alaykum ya ayyuhal şuhada cəmiən rahmetullahi və bərəkətuh. Allahumma əfvir lahu və iyyana bi haqqil fatih. Allah qəbul eləsin, Allah şəhidlərimizin ruhunu şad eləsin. Allah sizin hamınızdan razı olsun. Bəli, inşallah məclisimiz davam edir, bir yol çadıra inşallah. Sonra ehsan sürpriləsi olacaq, ondan sonra da inşallah əhli qudur ziyarətinə gedəcək, şəhidlərin qəbri ziyarət olunacaq. Allah hamınızdan razı olsun, şəhidin ailəsi adından hamınıza təşəkkür edirik. Ya Allah. Azad etsin, Allah qəbul etsin. Azad etsin, Allah qəbul etsin. Azad etsin, Allah qəbul etsin. Allah qəbul etsin. Haris bu. Harisindən mi? Allah qəbul etsin. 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 Allah qəbul etsin.